Yenidən milli futbol, böyük futbol artıq qayıtdı. Təxminən bir aydan bir qədər çox müddətdə komandalarımız təlim məşq toplanışında oldu. 7 sayda Tonkara, Elnur Abdullayev, 11 Zuhal Benuahi, 14 Raid Əmir Quliyev, 18 Tural Cəlilov. Top çərməyə açısına ötürüldü. Başla qapıya zərbə, amma top qapının üstündən keçir. İlk təhlükəli vəziyyəti məhz Xəzər Lənkəran yaratdı standart vəziyyətdən sonra. Ancaq 5 nömrəli futbolçu Tiago de Jesus başla zərbəsi dəqiq alınmır. Epizodun təkrarını izləyirik. Saidə Tonkara topa yaxınlaşır. Onun cərmə meydançasına ötürməsi. Cərmə meydançasında qarşılığı yaranır. Başla qapıya zərbə alınmır. Ancaq orada Mbillanın cərmə meydançasında qaydan pozduğunu bildirdi. Topu Cumbinho dəyə götürə bilmədi. Elnur Abdullayev. Top Xəzər Lənkəran komandasının futbolçularındadır. Zuhair Benuahi ona görə də hakim oyunu saxlamadı. Mbillaya ötürmə verir Benuahi. Mbilla top cərmə meydançasına ötürülür. Benuahi istiqamətdə amma Agolli. Antiagolli cərmə meydançasına onun ötürməsi. Orxan Sadıqlı səhvi o verir. Ancaq top qapıdan aralı keçir. Ola bilsin ki, indi xəstəxanada Mustafa Dənizli bəlkə televiziyayla bu oyunu izləyir və yetirmələrinin bəzi episodlarda nə dərəcədə səhvi o verdiklərini görür. İndi isə Lənkəran klubunun təhlükəli hücumu qapıya zərbə olacaqmı? Seyirci irəli çıxdı və komandasını qoldan xilas etdi. Saidə Tonkara demək olar ki, Qarabağın bütün müdafiə xəttini geridə qoydu, amma son məqamda qapıya zərbə vura bilmədi Tonkara və Reynaldo Silva, Reynaldo Silva, Reynaldo Silva'nın ötürməsi Vüqar Nadirov cərmə meydançasına daxil olur. Vüqar Nadirov qapıya zərbə, Orxan Sadıqlı komandasını qoldan xilas etdi. Ancaq ikinci zərbə Reynaldo Silva'da alınmır. Agolli. Cumbinho. Cumbinho, Cumbinho yaxşı oynadı. Uzaqdan qapıya zərbə və top qapı dirinə dəyir. Bir qədər əvvəlki episodun təkrarı. Cumbinho'nun təxminən 27 metrdən qapıya zərbəsi. Rakustan daha aydın görünəcək. Bəli, qapıcı əslində topu dəf etdi. Mənə elə gəldi ki, top qapı dirinə dəyib. Ancaq Orxan Sadıqlı bu episodda topu çətinliklə də olsa dəf edə bildi. Qarın Adıraf. Ray George. Reynaldo Silva cərmə meydançasındadır. Reynaldo Silva, Reynaldo və top qapıdan keçmir yenə də. Reynaldo Silva. Fədəv Hüseynov. Beləliklə, ilk yarı başa çatır. Tofiq Bəhramov Adana Respublika stadionunda Qarabağ Xəzər Lənkəran maçında birinci sıra. Hələ ki, qapılara qov vurulmayıb. Reynaldo Silva, Vüqar Nadirov. Bir neçə dəfə Orxan Sadıqlı ilə dueldən onlar məğlub ayrıldılar. Qapıçının keçə bilmədilər. 18-15-də qələbə qazanıb, 7-sini keçə başa vurub Xəzər Lənkəran və 6 oyunda məğlub olub. Topların fərqi 16-24-dür. İkinci pillədə turnir cədvəlində Qəbələdir. Qəbələ 35 xalı var. Mbilla cərmə meydançasına daxil oldu. Onun ötürməsi ancaq Xəzər Lənkəran bu imkandan istifadə edə bilmir. 48-ci dəqiqədə təhlükəli vəziyyət yarandı. Zuhair Benuahi standart vəziyyəti yerinə yetirir. Onun cərmə meydançasına ötürməsi. Top yenidən meydandan çıxır. Künsən zərbə təkrar olunacaq. Xəzər Lənkəran uca boy müdafiəçiləri Alvaro Silva, Skarlataki, eləcə də Tiago de Jesus da rəqibin cərmə meydançasındadır. Qapı qarşısında daha bir ötürmə başla qapıya zərbə və gol! Xəzər Lənkəran hesab açır. İkinci hissənin əvvəli və qolun müəllifi Skarlatakidir. 27 nömrəli futbolçu Manuel Skarlataki Rumuniyalı legioneri Xəzər Lənkəran azarkeşlərlə bu qolu qeyd edir və Xəzər Lənkəran klubunun azarkeşlərini görürsünüz ekranlarınızda. Onlar Tofiq Bəhramov adına Respublika stadionunda komandalarına dəstək olmaq üçün gəliblər və standart vəziyyətdən sonra Xəzər Lənkəran hesab açır. Qarabağ bundan sonra əlbəttə ki, əsas məsələ toparlanmaqdır və Qarabağ birinci hissədə saysız hesabsız qol vəziyyətlərini əldən verdi. Xəzər Lənkəran isə ilk yarının əvvəlindəcə standart vəziyyətdən sonra hesab açdı. Episodun təkrarını izləyirik. Top qapı qarşısına ötürülür və Skarlataki başla zərbəsi. Benuahi ikinci zərbəni yerinə yetirdi. Skarlataki burada Qarabağ müdafiəçiləri ilə mübarizədən qalib ayrılaraq topu başla qapıdan keçirir. 1-0. Vanderson uzun ötürmə verir Saidə Tonkara istiqamətdə. Ancaq orada Qarabağın 2 futbolçusu var və Admir Teli. Mbilla topu ondan aldı. Mbilla qapıya zərbə vurmaqlar. Mbilla amma Fədəvi Hüseynov topu meydandan çıxarır. Sonun təkrarını izləyirik. Qurban Qurbanov hələ ki dəyişiklik etməyə tələsmir. Artıq Qara Qarayev. Xəzər Lənkəran komandası futbolçularından biri isə zədələnib, yerdə qalıb. Amma Qarabağ hücumu davam etdirir. Cumbinho, onlar topu meydandan çıxarılmasını istəyirlər. Jabadvali, Qara Qarayev.
Hələ ki, Qarabağ futbolçuları topu meydandan çıxartmırlar. Reynaldo Silva və hakim də oyunu saxlamamalı aldı ki, Chumbinho və yalnız indi deyəsən Ramil Diniyev gördü, bu vaxta qədər görməmişdi və indi oyunu saxladı. Mbilla zədələnir və deyəsən zədəsi də kifayət qədər çıxdıdır, o halda görək. Xəzərlənkəran heyətində SND dəyişikliyi edildi. 8 nömrəli futbolçu Said Tonkaran əvəzinə meydana 8 nömrəli futbolçu Dejan Blajewski daxil oldu. Zədəsi kifayət qədər ciddi ola bilər Etamen Billanın və daha bir dəyişiklik olacaq, amma Xəzərlənkəran heyətində o çətin vəziyyəti dəyərləndirməyə çalışır. Junior Nildo bəli, artıq dəyişiklik edilir Xəzərlənkəran komandasında. Junior Nildo meydana daxil olur. Məcburi dəyişiklik, ardıcıl 2 dəyişiklik edir Xəzərlənkəran və bu dəfə Mbillanın əvəzinə meydana Junior Nildo daxil olur oyunun 79-cu dəqiqəsində. Və sağ cəhətdə Benoahi topu ələ keçirir. Benoahi Xəzərlənkəran əks hücumu təhlükəli alına bilər. Zoay Benoahi topu Blajewski ötürdü. Blajewski qapıya zərbə olacaq amma ona zərbə vurmaq imkan vermirlər. Benoahi topu ələ keçirdi. Xəzərlənkəran hücumu təhlükəli alına bilər. Raid Əmirquliyev istiqamətdə ötürmə. Əmirquliyev cərməyin açısına daxil olacaq. Ancaq Bədəvi Hüseynov vaxtında özünü yetirdi və təhlükəni soğuşdurdu. Javad Valiyev Neftçilərin qapısından qol keçirib və artıq görüş başa çatır və Xəzərlənkəran komandası qış fasiləsindən sonra ilk qələbəsini qazanır. Qarabağ çempionatının lideri Qarabağ Bakıda Tofiq Bəhramov adına Respublika stadionunda büdrüyür. Belə ki, 49-cu dəqiqədə Skarlatakin vurduğu qol oyunda yeganə olur.